Vətən müharibəsində işğaldan azad edilmiş torpaqlarda sarsıcı məğlubiyyətə uğramış Ermənistan ordusunun atıb qaşdığı silah sursatının aşkar edilməsi istiqamətində tədbirlər davam etdirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə, Qubadlı və Cəbralı rayon polis şöbəsinin əməkdaşları adiatı qurumların təmsilçiləri ilə birlikdə partlayıcı vasitələrin, silah sursatının aşkar edilməsi və istifadəyə yararsız olanların zərərsizləşdirilməsi məqsədi ilə xidməti ərazidə müntəzəm reydlər aparır. Növbəti belə tədbir zamanı Qubadlı rayon polis şöbəsinin əməkdaşları tərəfindən Ermən hərbiçilərinin ataraq qaştığı bir ədəd mina atan qurğusu, 6 ədəd avtomat, 21 ədəd müxtəlif növ qumbar atanlar və alışdırıcıları 12 ədəd qumbarata mermisi və alışdırıcıları, 3760 ədəd müxtəlif çaplı patronlar aşkar edilərək götürülüb. Cəbrayıl rayon polis şöbəsinin əməkdaşları tərəfindən isə 20 ədəd avtomat aşkar edilərək adiyatı üzrə təhvil verilib.